Əziz dostlar, hər vaxtınız xeyir olsun. Bu gün yenə sizin üçün kiçik bir video çəkəcəm. Həmişə olduğu kimi 10 dəqiqəni keçməyəcəm və bu videoda sizə öz şəxsi təcrübələrimdən danışacağam və e, proqet professionalini necə seçdim və siz necə seçə bilərsiniz, o haqqda danışacağam və öz layihəminə əsaslanan e, kiçik başlıqları yazmışam. Bunu paylaşacağam videonun altında həmin bu qrafiki götürüb ümumiyyətlə tətbiq eləyə bilərsiniz öz proyejinizə, professionalinizə və staj çətizəyiniz staja. Deməli, əziz dostlar, ə, belə məsləhət görürəm ki, Ümmet Universitetə sənəd göndərəndə e-kandidat bölümündə eyni bir sənədin çərçivəsində let toyu motivasiyonu yazırsınız birinci hissəyə, bir səhifəlik və ardınca da proyə professionalığı tə, təqdim edirsiniz. İndi mən sizə dediyim kimi öz şəxsi təcrübələrimdən danışacağam. Mən bilirsiniz ki, 2016-2017-ci illərdə mən təqaüd təqaidlə təhsil almışdım və bu təqaüdü mən nə üçün qazanmışdım? Bu proyə professionallığım üçün qazanmışdım. Yaxşı bir layihə təqdim etdiyim üçün mənə təqəqüd vermişdilər və həmin təqəqüdü bu layihə professionalini ortaya çıxarmaq üçün sərf eləmişdim və onun nəticəsini də birazdan sizə göstərəcəm. Bax bunu birazdan ətraflı izləyəcəksiniz. Əziz dostlar, layihə professionalinizi yazanda çalışın ki, sizin qəlbinizə toxunan bir layihə proje olsun. Yəni siz ə, sadəcə belə götürək də. Sadəcə layihəni seçmirsiz ki, universitetə qəbul olasınız. Bu layihəni seçdikdən sonra bu layihə ola bilər ki, sizin gələcəyiniz olsun. Bu layihə ola bilsin ki, sizin gələcəyinizə təsir eləsin, müsbət və ya mənfi. Onun üçün də qəlbinizin səsinə dinləyin və sizə e, ixtisasınız üzrə nə uyğundursa, nə xoşunuza gəlirsə, həqiqətən qorxmadan e, təqdim eləyin orijinal fikirlər e, belə ortaya çıxır. Yəni orijinal fikirlər belə ortaya çıxır ki, siz özünüz sevdiyiniz, özünüzün xüsusi qayğı bəslədiyiniz hər hansı bir mövzu sizin layihəniz ola bilər. Ya bundan qorxmayın, öz fikirlərinizdən, öz düşüncələrinizdən qorxmayın. Digərlərinin qınağından qorxmayın. Mənim məsələn layihəm bu idi ki, mən bilirdim ki, Azərbaycan da praktik oral üçün e Fransız dili dərsliyi mövcud deyil. Yəni fransız dili dərsləri əlbəttə mövcuddur. Amma fransız dili dərsliklərinin çoxunda, hətta demək olar ki hamısında Azərbaycan mədəniyyəti e, demək olar ki yoxdur sadəcə fransız mədəniyyəti təqdim edilir. Sadəcə fransız düzdür, digər başqa ölkələrində mədəniyyəti təqdim edilir və sayrı vilahran. Mən düşünürdüm ki, fransız dilini öyrənən öyrənə Azərbaycan mədəniyyətini təqdim eləsə kitabın içərisində bu çox nəhəng bir şey olar, çox gözəl bir şey ola bilər. Düzdür, bəzi insanlar deyirdi ki, yox hey sən nə danışırsan? Fransız dili öyrəniriksə Azərbaycan mədəniyyətini niyə kitabın daxilində salırsan falan filan. Mən onları dinləmədim əlbəttə və düzgün də elədim. Çox orijinal bir fikir ortaya çıxdı. E, Hal-hazırda Azərbaycanda mövcud olan yeganə həmin o dərsliyi, e, dərsliyi mən sahibəm. Ancaq Azərbaycanda bunu nəşr edə biləmemişəm. Fransa da bəzi kitabxanalarda bu mövcuddur. İndi yenə də göstərəcəm sizə. Qısacası başlıqlara baxaq. Başlıqlarda deməli bizim problematikağımız vardır. Problematik bölümündə siz hər hansı bir sahəyə aid olan problemləri sadalayacaqsınız. Hardasa çalışırsınız 6 7 linilə sadalayırsınız əgər mümkün olsa biblioqla bibliografiyaya ə, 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 əsaslansanız daha yaxşı olar ki də sizin axırda çünki görürsüz bu burada biblioqrafiya bölmə də qoymuşam. Yəni əgər oxuduğunuz kitablara, oxuduğunuz nəşrlərə, oxuduğunuz vəsaitlərə də əsaslansanız daha yaxşı olar. Burada məsələn problematika bölümündə yazırsınız ki En azerbaïdjan. Azerbaïdjan. en on azerbaïdjan pour l'apprentissage on français euh, le manuel comprenons également la culture les valeurs d'Azerbaïdjan n'existe pas Demə Azərbaycanda Azərbaycanın ə, dəyərlərini, Azərbaycanın mədəniyyətini ə, öz daxilində ə, birləşdirən Universitet tələbələri üçün fransız dilini öyrənmək üçün e, deməli tədris vəsaiti mövcud deyil. Bunu əlbəttə başqa sahələrdə fərqli şeylər də yaza bilərsiz də. Siz məsələn öz sahənizi məndən daha yaxşı bilirsiniz. Kimya ola bilər, turizm ola bilər, ondan sonra hüquq ola bilər e, və yaxud da, yəni sizin e, sizi nə cəlb eləyirsə o haqqda yaza bilərsiniz. Mən isə Azərbaycanda dağ, dağ turizmini inkişaf eləmir və Azərbaycanda ot otelçiliyi mən inkişaf elətdirmək istəyirəm. Bax belə şeylər yaza bilərsiz. Ondan sonra bura dedik hardasa 5-8 liniya yazırsınız. Yəni olmayan bir şey və yaxud da sizi xüsusi ilə maraqlandıran bir şey, yəni o problemlitik bölməninə bunu yazırsınız hər hansı bir sahədə. İkinci Səhi hipotezlərdə, məsələn, hipotezlərdə yaza bilərsiniz ki, nə üçün mövcud deyil. Çalışın 3-4 hipotez yazın. Məsələn, deməli, hipotez 1, hipotez 2, hipotez 3. Maksimum 4 hipotez. Yazırsınız hərəsində 4-5 liniya. 4-5 liniya hərsinə 4-5 liniya yazırsınız. Ondan sonra, deməli, hipotezləri də artıq yazdınız. Yəni fərziyyələrinizi ortaya qoyursunuz çıdada. Sizin fikrinizcə bu, tutaq ki, bu kitab niyə görə mövcud deyil? Sizin fikrinizcə bu kitab yaransa nələr eləyə bilər? Bax, belə bir şeylər. Və yaxud da sizin fikrinizcə düşündüyünüz sahədə niyə görə işlər aparılmıbdı? Və yaxud da sizin fikrinizcə düşündüyünüz sahədə ə, nədər çatışmır. Bax bu bu şeylər e, fərziyələrin çərçivəsində yazırsınız. Daha sonra utility, solution attendu pusiyə baxırıq. Yəni siz e, bir layihənizi ortaya qoydunuz. Tutaq ki, kitab yazacaqsınız. Hə, bu sizin layihənizdir. Bu kitabı yazdıqdan sonra bu kitabın e, əhəmiyyəti nə olacaqdı? Bu kitabı e, yazdıqdan sonra bundan istifadə edən insanlar nə qazanacaqlar? Bax burada da məsələn hipotezlər yazırsınız. Hardansa 1 2 3 4 dənə hipotez bura yazırsınız. Tutaq ki də mən bu kitabı yazandan sonra Azərbaycanda, tutaq ki, fransız dilinə maraq daha da artacaqdı və yaxud da mən tutaq ki bu sahəni Azərbaycanda yaratdıqdan sonra bu sahəyə maraq daha da artacaqdı və yaxud da mən bu sahəni tutaq ki Azərbaycanda yox, Fransa da yoxdur. Fransa da yaratdıqdan sonra bu sahəyə maraq daha da artacaqdı. Bu sahədə iqtisadi, tutaq ki, bizim gəlirlərimiz artacaqdı və sər və illə xır. Okay, bunu da yazdıqdan sonra hərəsininə dediyimiz kimi 3 4 liniya. Méthodologie de travail bölmə na bəhrə metodoloji de travail bölümündə siz istifadə eləyəcəyiniz e, metodları yazacaqsınız. Məsələn, mən kitab yazmaq üçün istifadə etdiyim e, istifadə etdiyim lojistikyalar haqqında məsələn yazmışdım. Məsələn, Composer var idi. E, Ondan sonra mən baxmışdım universitetdə dərslərimizin siyahısına baxmışdım ki, həmin universitetdə keçəcəyimiz dərslər ümiyyətlə mənim layihətimə tam uyğun gəlirdi və həmin universitetdə kəsdiyim dərslərdə mən inkişaf eləyəcəydim və o kitabı yazacağdım. Məsələn, siz də universitetin, yəni Azərbaycan Dövlət Birlik deyirlər də o sözü, birlik eliyi bu universitetin üzərində olan fənlərə baxıb bu méthodologie de travail bölümünə yazsanız, əlavə eləsəniz sizin şansınız daha da artırır. Məsələn, bura da yazırsınız 8 on liniyə arası. Ha, hə, deməli siz layihənizi ortaya qoydunuz, hazırladınız, tamamdır. Ondan sonra bunu test etməli lazımdır. Test etmək üçün staj eləməlisiniz. Stajı harda eləyəcəksiniz, o haqda yazırsınız. Stajı hansı yerdə eləməyiniz sizin üçün yaxşı olar. Bura da hardasa 5-8 liniya yaza bilərsiniz və bütün bu istifadə etdiyiniz, əgər dediyim kimi də istinad etdiyiniz məşğlər, istinad etdiyiniz kitablar varsa biblioqrafiya bölümündə hardasa çalışın 10 15 kitab azın adını yazın ki sizin şansınız artırsın. Ümumiyyətlə bunların hamısını yazsanız əziz dostlar, sizə 3 səhifəlik yaxşı bir layihə normalda ərsiyəyə gələcəkdir və ümumilikdə 4-5 səhifəlik bir e, lettre de motivation elə bilikdə, 4-5 səhifəli yaxşı bir layihə və lettre de motivation yaranacaqdır. İndi e, bayaqdan danışıram, sizə söz verdim ki, göstərəcəm. Bir müddə, bir hardası bir neçə dəqiqəsində göstərəcəm. Bir neçə səhifəsini göstərəcəm sizin üçün. Yazdığım e, yazdığım kitabdan baxmayam bu layihə üçün mən bu layihə üçün təqaüd almışdım və təqaüd təqaüdü sərf elədim bu kitabı yazmaq üçün. Adı deməli Progresser ensemble en français dey. Məqsədim bu idi ki, eee olmayan kitab haqqı kitabı yazım, düzəldim. Azərbaycanda belə bir kitab mövcud olsun. Və maraqlı bir kitabdır. Xüsusilə Azərbaycan mədəniyyəti haqqında, məsələn, Azərbaycan ənənələri haqqında maraqlı şeylər var. Məsələn, arşınmal alanını qoymuşam bura. Ondan sonra burada arşınmal alan var, burada xarici və səhifə daxil. Yəni qısacası belə bir şeylər eləyə bilərsiniz. Çox uzatmayacağam videonu. Əgər suallarınız olsa, əziz dostlar, qəti çəkinin, suallarınızı mənə verə bilərsiniz. Mən vaxtım olsa, çalışacağam mümkün qədər cavab verim sizə. Sağ olun və qəlbinizin səsinə izləyin və layihənizi digərlərinə göstərməkdən qəti çəkinin, qəti utanmayın.